Dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Uzun bir fasilədən sonra yenidən çəkilişlərə davam edirik. Xəzər rayonu Buzovna qəsəbəsində 4 sotda 4 otaqlı, çox gözəl bir baxımlı həyət evi satışa çıxıb. Kürsülü qoşadaşı inşa olunub. Sənədlər tam qaydasındadır. Evin də torpağının kupçası var. Həyətində sanitar qovşağı, qapıları elektromotorlu qapıdır. Evin qarşısında da balkonu var. Mətbəxdən balkona da keçmək mümkündür. Qiyməti 195 min manatla satışa çıxıb. Real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah çoxlu-çoxlu xeyrini versin. Daxil olaq evə. Dəhlizi və sanitar qovşağı istipoldur. Evə daxil olarkən sol tərəfdə geniş mətbəxi yerləşir. Otaqların döşəməsi də laminatdır. Videonun əvvəlindən qeyd etdiyim kimi mətbəxdən balkona da keçmək mümkündür. Sağ tərəfdə də geniş qonaq otağı yerləşir. Bir daha ev haqqında məlumatı qeyd edim. Xəzər rayonu Buzovna qəsəbəsi Nihat Marketdən biraz aralı, 4 sotda kupçalı, 4 otaqlı, çox gözəl bir təmirlə həyət evi satışa çıxıb. Qiyməti 195 min manatdır. Sənədlər tam qaydasındadır. Evin də torpağının kupçası var. Real alıcılara da endirim olacaq. Əlavə hər hansı bir sualınız olsa, səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.